Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qanunsuz erməni silahlı birləşmələrinin silah-sursat daşıdığına dair daha bir görüntü yayılıb. Qarşı tərəf nə qədər təksib etməyə çalışsa da, dünən baş verən insident zamanı ermənilərin ərazidən çəkməyə çalışdığı UAZ markalı maşının yaxınlığında silah-sursat qutusu görünür. Bu isə separatçıların Qarabağa qanunsuz silah-sursat daşınmasının sübutudur. İctimai TV görüntüləri təqdim edir.